Bu Azərbaycan Xalq Cəbhəsinə, onun sədri Əli Kərimliyə qarşı yönəlmiş, uzun müddətdir davam eləyən təzyiq prosesinin davamıdır. Azərbaycanda bu tip prosesin uzanması bir daha ölkədə hüququn öldüyünü göstərir. Əli Kərimlinin vəkili Fəxrəddin Mehdi prosesin dayandırılması barədə vəsadət qaldırsa da, hakim prosesin davam edəcəyini bildirib. Bu sözləri Kanal 13 açıqlama verən Azərbaycan Xalq Cəbhəsi Partiyasının Ali Məclisinin sədri Profesör Nürəddin Məmmədli söyləyib. Bizə istədikləri cəzanı verə bilərlər, amma bizim fəaliyyətimiz hər zaman davam edəcək. Azərbaycan Xalq Cəbhəsi Partiyası sınaqdan çıxmış insanların partiyasıdır. Bu partiyada daim mübarizəyə hazır olan övladlar təmsil olunurlar və mübarizəmiz bundan sonra da davam edəcək deyə o əlavə edib. Ümumiyyətlə, Azərbaycanda bu tipli bir prosesin uzanması, yəni baxışla bağlı məhkəmənin qərar çıxarması Azərbaycanda hüququn, qanunların tamamilə məhv edilməsinin ifadəsidir. Çünki bugün Əli bəyin vəkili Fəxrəddin Mehdiyev və Əli bəyin özü bu ittihamın tamamilə qanundan kənar, heç bir hüquqi əsası olmadığını sübut eləsələr də hakim prosesin davam etməsi ilə bağlı qərar verir. Bu, Azərbaycan Xalq Cəbhəsinə, onun sədri Əli Kərimliyə qarşı yönəlmiş, uzun müddətdir davam eləyən təzyiq prosesinin davamıdır. Hesab eləyirəm ki, Azərbaycanda bugün hüququn tamamilə tapdandığı bir vaxtda Əli Kərimliyə və başqa cəbhəçilərə hər cür cəza vermək olar. Amma Azərbaycan Xalq Cəbhəsi Partiyasının siyasi fəaliyyətdən uzaqlaşdırmaq mümkün deyil. Xalq Cəbhəsi Partiyası sınaqdan çıxmış insanların partiyasıdır. Bu partiyada Azərbaycan xalqının daim mübarizəyə hazır olan övladları təmsil olunurlar və mübarizə bundan sonra da davam edəcək. Sadəcə olaraq bu cür qərarlarla Azərbaycan xalqını və onun hökumətini gözdən salırlar, nüfuzdan salırlar, bütün dünyada rejimin nə qədər avtoritar olduğunu sübut edir. Mən heç bir partiyanın üzvü deyiləm, ancaq belə hesab eləyirəm ki, Azərbaycan xalqının müqəddəratını həll eləmək üçün canlarını fəda verən insanları məhkəmələrində nahaqdan şərlənərək məhkəmələrində həbs edilərək onların məhkəməsində gəlmək hesab edirəm ki, hər birimizin borcudur. Mən Azərbaycan xalqının, millətimizin, vətənimizin gələcəyini düşünən hər bir kəs gəlsə belə məhkəmələrə daha yaxşı olar və mən bütün siyasi məhbuslarımıza azadlıq tələb edirəm.